Salam, Kanal 13-ün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbərlərinin qısa anonsuna baxaq. Paşinyan əsas vədlərini yerinə yetirəcəyimi? Baş dövlət yol polisi rəisi Nazirə istefa ərizəsi yazıb. Şəhərin gözəlliyinə zərər gətirən zibilliklərə görə kim cavab verdi? Beynəlxalq Bankın keçmiş sədri Cahangir Hacıyevin ona qarşı sürülən yeni ittihamlarla bağlı istintaq materialları ilə tanış olur və xanımı Zəmrə Hacıyeva ilə bağlı olan Londonda gedən məhkəmə prosesini izləmir, onun vəkili belə deyib. Cahangir Hacıyev daha çox öz işi ilə maraqlanır deyə vəkil Layıç bildirib. Onun sözlərinə görə, Cahangir Hacıyevə qarşı irəli sürülən yeni ittihamlarla bağlı epizodlarda London məhkəməsində qaldırılan məsələlər yoxdur. Cahangir Hacıyev 2016-cı ildən sədri olduğu Azərbaycan Beynəlxalq Bankında böyük dələduzluq və yeyintinin bir hissəsi olmaqda ittiham edilərək 15 il müddətinə həbs olunub. Bir müddət öncə Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın son 10 il ərzində Londonun məşhur dükanı Harrods'da 21 milyon dollar xərclədiyi Britaniya məhkəməsi tərəfindən açıqlanıb. O, bu ödənişlərin bəziləri üçün Beynəlxalq Bankın 35 ədəd kredit kartından istifadə edib. Bu arada Cahangir Hacıyeva həbsxanada kitab verilməsi dayandırılıb, onun vəkili iddia edir. Agil Layıç müvəkkilinə gətirilən kitabların ona çatdırılmadığını deyib, penitensiar xidmət isə bu iddianı rədd edib. Respublika Baş Dövlət Yol Polisi İdarəsinin rəisi Ramiz Zeynalov istefası üçün Daxili İşlər Nazirliyinə raportla müraciət edib. Məlumata görə 24 ildir bu vəzifəni daşıyan 67 yaşlı Ramiz Zeynalov iyul ayında yaş həddinə görə vəzifəsindən azad edilməsi üçün müraciət edib. Amma General Zeynalovun istefa istəyi qəbul edilməyib. Buna səbəb kimi isə Tovuzda Agroparkın tikintisinin ona tapşırıldığı və tikinti başa çatmayınca vəzifəsindən gedə bilməyəcəyi iddia olunur. Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi Kamran Əliyev açıqlamasında bu məlumatı təksib edib. General Ramiz Zeynalovun vəzifəsindən azad edilməsi ilə bağlı nazirə raportu müraciət edilməsi iddiası əsassızdır. Ramiz müəllim iş başındadır. Biz xarici borcumuzu bir neçə ay ərzində sıfır səviyyəsinə endirə bilərik. Bunu Prezident İlham Əliyev oktyabrın 25-də Heydər Əliyev mərkəzində Yeni Dünya və Yeni İnsan formalaşdıraq yaradıcılıq və insan inkişafı mövzusunda keçirilən 6-cı Beynəlxalq Humanitar Forumun açılışında çıxışı zamanı bildirib. Biz xarici borcumuzu bir neçə ay ərzində sıfır səviyyəsinə endirə bilərik. Bunu Prezident İlham Əliyev oktyabrın 25-də Heydər Əliyev mərkəzində Yeni Dünya və Yeni İnsan formalaşdıraq, yaradıcılıq və insan inkişafı mövzusunda keçirilən 6-cı Bakı Beynəlxalq Humanitar Forumunun açılışında çıxışı zamanı bildirib. Dövlət başçısı deyib ki, siyasi islahatların dərinləşməsi ölkəmizdə iqtisadi islahatlara daha da böyük təkan verir. Çünki sabitliyin mövcud olması ölkəmizə böyük həcmdə xarici sərmayənin gətirilməsinə də özəl şərait yaradıb. Adam başına düşən sərmayələrin həcminə görə Azərbaycan dünya miqyasında aparıcı yerlərdədir. Qeyd etməliyəm ki, ölkə iqtisadiyyatına 250 milyard dollardan çox sərmayə qoyulubdur ki, bu sərmayənin yarısı xaricdən gələn vəsaitdir. Mövzunu davam etdiririk. Azərbaycanın bütün xarici borclarını bir neçə aya bağlaması mümkündürmü? Suallarımızı iqtisadçı ekspert Natiq Cəfərdə cavablandırıb. Bəy, deməli, ölkə prezidenti İlham Əliyev deyib ki, xarici borcumuzu bir neçə aya sıfır indirə bilərik. Sizcə bu mümkündürmü? Hal-hazır ki, durur. Neft fondunun bütün vəsaitlərindən bir dəfəli istifadə olunsa, təbii ki, mümkün. Yəni, neft fondunda 37 milyarda yaxın vəsait var. Bir dəfəli onda biz xarici borcu da sıfırlayacağıq, amma neft fondunu da sıfırlayacağıq, belə obrazı desək. Yəni, bu mümkündür təbii ki, amma belə olmur. Yəni, iqtisadi münasibətlər belə qurulmur və kreditlər də vaxtlaşır, yəni müəyyən müddətə verilir və faizləri ilə ödənilməsi üçün verilir. Və Azərbaycanın ən böyük problemi odur ki, getdikcə faizlərin ödənişi artacaq. Əsasən də 20-ci ildən sonra daha çox faiz ödəməli olacaq. Amma təbii ki, mümkündür. Texniki olaraq mümkündür. Neft fondunu sıfırlayırsan, paralel olaraq borclar da sıfırlanır. Bəs borcları sıfırlasaq və neft fondunda sıfırlasaq, Azərbaycanın yerdə qalan büdcəsi olmayacaq, belə görünür ki. Əlbəttə, çünki elə gələn əlbəttə ziyanlıdır. Çünki elə gələn ilin büdcəsində baxsaq, büdcənin tən yarısı, 50% birbaşa neft fondundan transferlər üzərində qurulub. Təqribən 11 milyard manata yaxın, 11 milyarddan da biraz çox transfer olunmalıdır. Neft fondundan büdcəyə. O zaman büdcəni nə ilə dolduracaq? O vaxt o sual yaranacaq.
Rusiyalı ekspertlər zənn edir ki, Paşinyan əsas vədlərini yerinə yetirməyəcək. Rusiyalı ekspert zənn edir ki, Paşinyan verdiyi vədlərini tutmayacaq. O, həmin ölkədə indi də seçki vasitəsilə dövlət çevrilişini legitimləşdirmək, parlamentə Nikol Paşinyanın tərəfdarlarını seçdirmək yolu ilə onun şəxsi hakimiyyətini möhkəmləndirmək siyasəti yürüdüldüyünü vurguluyub. Ekspertin fikrincə, Nikol Paşinyana hakimiyyətin ötürülməsi ölkəni uzunmüddətli sabitsizlik girdabına sürüklüyür. Belə ki, Paşinyan ölkədə öz şəxsi hakimiyyətini qursa da, korrupsiya ilə mübarizə aparmaq əhalinin rifahını qaldırmaq kimi əsas vədlərini yerinə yetirməyəcək. Bakı turistik şəhərdir. Bunu tez-tez eşidirik. Ölkəmizdə turistlərin axın etməsi ilə bağlı məlumatlar yayılır. Bəs belə bir vəziyyətdə şəhərin gözəlliyinə zərər verən zibil qutularıdır ki, vaxtı-vaxtında təmizlənmir. Bu haqda reportajımız var. Bakımız günü-gündən gözəlləşir, inkişaf edir. Bu inkişaf nəticəsində Bakıya turist axını da olduqca artıb. Ancaq Bakının gözəlliyinə fikir verildiyi kimi, təmizliyinə də diqqət yetirilsə, heç də pis olmaz. Bu kadrlar Bakının mərkəzi küçəsi olan Rəşid Behbudov küçəsindən çəkilib. Zibil yeşikləri dolu və küçəyə dağıdılıb. Nəzarət edən, təmizləyən də yoxdur. Mərkəzi küçələrimiz bu haldadırsa, kənar küçələrdən danışmağa belə dəyməz. Bəs görəsən, Bakının abadlığından, gözəlliyindən məhsul olan şəxslər təmizliyindən də məhsul deyillərmi? Bəlkə düşünürlər, zibillikləri gözəl hasarlarla hasarlamaq daha yaxşı variantdır. Elə bu hasarların özü də turist cəlb edir. Tarıyıblar, kənardan baxanda çox gözəl görünür, hətta evə oxşuyur. Amma keçəndən sonra gördüm ki, bura heç evdə deyil, sadəcə hasardır. Amma hasarın o bir yüzü başqa bir həyatdır və belə bir mənzərədir. Yasamalda həyat bu formadadır. Hasarın bir yüzü başqa dünyadır, o bir yüzü isə başqa bir dünyadır. Biz də paytaxt sakinlərindən soruşduq, şəhərin təmizliyindən kim cavab deyir? Şəhərin təmizliyinə kimlər cavab verir? Şəhərin təmizliyinə Bakı Şəhər İcra Hakimiyyəti cavab verir. Amma bəzi yerlər var ki, tam da o qədər yəni, təmiz deyil, yaxşı baxmırlar, nəzarət eləmirlər. Mərkəz yox, qıraq tərəflərə aiddir bu. No, pis qoxusu dolur da bütün evlərə. Yay vaxtı əsasən qapı pəncərəni açmaq bir çətin olur. Hakimiyyəti. Razısınız? Xeyr. Deyil göründüyü kimi, məsuliyyətsiz yanaşırlar işlərinə. Park belə çirkli olmamalıdır. Sizə bunun səbəbi nədir? Səbəbi dedim nə, yenə də öz fikrimdə, məsuliyyətsiz yanaşırlar. Vətəndaşlar. Təmizliyinə razısınız? Xeyr. Çünki göz qabağındadır da, hər tərəf siqaret kötüyləri ilə doludur. Mənim fikrimcə, ilk növbədə, yəni icra hakimiyyəti ilə vətəndaşlar özü eyni faydalar, yəni cavab deyirlər. Vətəndaşlar yəni, mümkün olduğu qədər çirkləndirməməlidirlər ki, icra hakimiyyəti də bunları təmizləməkdə yəni, çətinlik çəkməsin. Yəni, mən özüm özlüyümdə şəhərin təmizliyindən də razıyam. Yəni, çünki özüm yəni, çirkləndirmirəm, yəni, ətrafımdakılar da çirkləndirmir. Şəhərin təmizliyinə əsas vətəndaşlar. Şəhərin təmizliyinə cavab deyəndə, yəni, ümumi götürəndə sakinlər cavab deyildi. Ondan sonra hansısa adiyyəti qurumlar ola bilər. Əgər biz vətəndaşlar yaşadığımız yeri, şəhəri, öz doğma vətənimizi təmiz saxlamırsa bundan kim nəsə gözləməli deyilik də, yəni ki. Şəhərin təmizliyinə əlbəttə ki, özümüz cavab deyil. Çünki buna dövlət heç bir şey eləyə bilməz. Çünki biz əgər yolla gediriksə, biz zibil qabını qoyub yerə başqa bir əşya əlimizdə olan çirkləşən yerə atırıqsa, deməli, günah bizdədir, dövlətimizdə deyil. Şəhərin təmizliyinə əsasən icra hakimiyyəti cavab deyildi. Onda ki, çox yəni ki, düzgün yanaşmırlar. Yəni, belə də ki, mənə də tam qan eləmir şəhərin təmizliyi. Yəni ki, buna insanlar yəni ki, baxmalıdır, öz yəni ki, hər kəs qaydana riayət etməlidirlər. İcra hakimiyyəti. Zibil qabları var? Yox, zibil qabı gedirik 5-10 dəqiqə yaxına üçüncə atırıq zibilləri. Nəyə görə? Zibil qabı yoxdur məhlədə. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə. Salamat qalın.